Нас с ЮСЕФом можно поздравить с тем, что мы завершили процесс официальной регистрации филиала центра Бер-Давид в Иерусалим в Азербайджане. И мы директором является ЮСЕФ Аганом. И мы будем рады содействовать тому, чтобы наш опыт, наши знания были переданы специалистам в Азербайджане, и не только им, как я многократно всегда говорил, наша как бы основная миссия, как я это понимаю, это создание в Азербайджане такого методического центра для и обучения, и помощи и родителям, и самое главное, специалистам, и чтобы нам предлагали сделать так, чтобы этот центр проводил обучение для специалистов других стран тоже. Очень вот это, в этом мы видим основную задачу центра Бер-Давид, который теперь официально работает в Азербайджане. Начал хазар, да, мен деме истерим, Давид бей деме истер, ки, что биз бутун регистрация кечмишик, ве Бер-Давид центр Израиль, Бакидаде, бутун регистрация кечеп, ве директор Йосеф Аханомде. Ве бизим основной задача де, биз öz bildiğimiz Azerbaycan spesialistlə bildirmək istəyirik və öyrənmək istəyirik. Deməli, öz bilgilərini, belə deyim, bəli, öz bilgilərini Azərbaycanlı mütəxəssislərlə paylaşmaq istəyirlər. Bəli, əslində, bu çox gözəl, çox önəmli. Bu bəli, sahədə öyrənmək istəyən, çalışmaq istəyən, özünü, belə deyim də, irəliyə aparmaq istəyənlər müraciət edib öyrənə bilərlər. Да, спокойно, öyrənə bilərlər və deyilir ki, tək Azərbaycanda yox, başqa ölkədən də gələ bilərlər. Biz də onlara öyrənə bilərik, спокойно, rahat belə bir. Çox bizim güzel. Ən asnanı özədə ki, biz bunu da görürük ki, çox cəmaat bizim bildiyimiz davam etsinlər. Nə gözəl, bu çox önəmlidir. Ən gözəl, yəni bilgini paylaşmaq, mən dediklərimi siz də David bəyə söyləyim, bilgisini paylaşmaq çox gözəldir. Deyir Allah, əgər o bilgini sənə veribsə, sözsüz ki, həkimlər özləri də, psixoloqlar özləri də, hər bir sahənin mütəxəssisi özü də çox istedadlı bir insanlardırlar. Yəni, istedadın olmasa, qabiliyyətin olmasa, heç bir sahədə sən irəli gedə bilmərsən. Xüsusi olaraq, fizioterapiya sahəsində, tibb sahəsində, burada xüsusi bir qabiliyyətə malik olmalısan. Ən azından uşaqlarla ünsiyyətində belə sən çox istedadlı və qabiliyyətli olmalısan. Və o bilgilərini əgər paylaşırsansa, sən Allahın da yanında sevimli bir bəndəyə çevrilirsən və o xalqın da içərisində çox hörmətli bir insana çevrilirsən, bilgini əgər paylaşırsansa.